Salam aleykum əziz müsəlmanlar. Bildiyimiz kimi dəfələrlə olubdur ki, mən Əhlibeytdən, Əhlibeyt imamlarından gözəl hədislər sizə təqdim eləmişəm. Və bir neçə dəfə də olubdur ki, ağamız Əmir Əl-Müminin əleyhissalamdan bu hədisləri təqdim eləmişəm. Yenə də ağamız əleyhissalamdan gözəl və ibrətamiz sözləri sizin diqqətinizə çatdıracağam. Ağamız Əmir Əl-Müminin buyurur ki, 6 şey yaxşıdır. Lakin 6 şəxsdə olsa daha yaxşıdır. Yəni, bu 6 şey hər kəsdə olsa yaxşıdır, amma indi sadalacağım 6 şəxsdə olsa daha yaxşıdır. Ağamız Əli Əleyhisselam buyurur ki, ədalət yaxşıdır, amma başçıda olsa daha yaxşıdır. Çünki ədalətli başçı dövləti də gözəl idarə eləyər, müəssisəni də gözəl idarə eləyər. Yəni, ədalət prinsipini heç vaxt unutmaz. Və tarixdə də ədalətli hökmdarlar olublar. Məsələn, Muhammed sallallahu aleyhi və aleyhi və səlləm bizim İslam peyqəmbərimiz İslam dövləti yaratdı, ədalətli oldu, ədalət prinsipini unutmadı. Eyni zamanda ağamız Əmir Əl-Müminin əleyhissalam ədalət prinsipini heç vaxt unutmadı. Eyni zamanda İmam Həsən əleyhissalam, eyni zamanda Davud əleyhissalam, Süleyman əleyhissalam, eyni zamanda Həzrəti Yusuf əleyhissalam və s. və ilaxır. Yəni, dövlət başçısı ədaləti heç vaxt yaddan çıxartmamalıdır. Eyni zamanda müəssisə rəhbəri və s. və ilaxır. Ona görə də ağamız Əli əleyhissalam buyurur ki, ədalət yaxşıdır, başçı da olsa daha yaxşıdır. Ağamız Əmir Əl-Müminin sonra buyurur ki, səbr yaxşıdır, lakin fəqirdə olsa daha yaxşıdır. Allah Quranda buyurur ki, Allah səbr edənləri sevir və fəqirlərin səbr etməsi böyük mükafatla onlar mükafatlandırılacaqdır. Xoş o fəqirin halına ki, belə halda səbr eləyir, eyni zamanda Allaha şükr eləyir. Ağamız Əli əleyhissalam buyurur ki, səxavət yaxşıdır, lakin zənginlərdə olsa daha yaxşıdır. Xoş o kəsin halına ki, Allah üçün əta eləyir. Yalnız o səxavət qəbuldur ki, Allah rizası üçün edilə. Başqa niyyət yox. Ora qatqı olmamalıdır. Yalnız və yalnız Allah rizası üçün edilən həmən o səxavətdir ki, yalnız Allah üçün edilir. Və xoş o zənginin halına ki, səxavətlidir. Ağamız Əmir Əl-Müminin əleyhissalam buyurur ki, həya yaxşıdır, lakin qadınlarda daha yaxşıdır. Deməli, digər bir hədisdə əyinmədən gəlir ki, həya 10 hissəyə bölünübdür. Onun 9-u qadınlara, biri isə kişilərə verilibdir. Və burada da necə ki, Əmir Əl-Müminin əleyhissalam buyurur ki, həya yaxşıdır, lakin qadınlarda olsa daha yaxşıdır. Həqiqətən, hicabı Allah qadınlara buyurdu. Nəyə görə qadınlar? Ona görə ki, qadınlarda gözəllik var, qadınlarda cazibədarlıq var, qadınlarda şirin dil var. Yəni, insanı çəkəcək bir qüvvə var. Ona görə də məxsusi tapışırıqdır ki, həya yaxşıdır, qadında olsa daha yaxşıdır. Yalnız öz məhrəmi üçün qadın tam sərbəstdir, öz məhrəmi üçün. Əmir Əl-Müminin əleyhissalam buyurur ki, təqva yaxşıdır, lakin alimlərdə olsa daha yaxşıdır. Necə ki, yenə də məsumlardan gəlir, söz adamı olmayın, əməl adamı olun. Mən inşallah bir dəfə alimlər haqqında bir mövzu qoyacağım. Həqiqətən də alimlər bu məsələdə məsuliyyət daşıyırlar. Necə ki, təqva yaxşıdır. Təqva nədir? Günahdan çəkinmək. Amma alimlərdə olsa daha yaxşıdır. Yəni, möcüzə adamı olmaq lazım deyil tək. Eyni zamanda da ona əməl etmək lazımdır. Nə çox adam var ki, möcüzə eləyir, bütün günü möcüzə eləyir. Amma qapısına geçsən, heç yüzünə də baxmır. Xüsusilə də müasir dövrdə belə şeylərdən tez-tez rastlaşırıq.
axundlar var və s. və s. Belə insanlar var və mən də görmüşəm belə insanları və onların işi yaxşı olmayacaqdır. Çünki sözlə əməl düz gəlmir. Ona görə də məxsusi ağamız Əmir el-Müminin əleyhissalam buyurur ki, təqva yaxşıdır, amma alimlərdə olsa daha yaxşıdır. Yəni, söz yox, əməl adamı olmaq lazımdır. Necə ki, Həsən Bəsri var idi, Əmir el-Müminin əleyhissalamla da əvvəl yaxşı idi, sonra dönü çıxdı. Bir günləri moizə eləyirdi, dedi, insan həm əməl eləsə, moiziyə əməl eləsə, Bismillah desə, suyun üstündə yeriyər. Və bir günləri onun dərs keçdiyi ərazidə şagirdlər ora gəlirdilər. Bir şagird uzaq kənddən gəlirdi və körpünün üstü ilə gəlirdi. Və həmən ərazini yağış bastı və körpü dağıldı. Gördü ki, həmən şagird hamıdan tez gəlib. Soruşdu ki, necə oldu ki, sən hamıdan tez gəldin, amma hansı ki, ən uzaq yerdə qalırsan? Şagirdi dedi ki, ustad, həmişə siz deyirdiniz ki, dərslərdə gözəl sözlər deyirdiniz və mən də onlara əməl eləyirdim. Və siz demişdiniz ki, əgər gözəl əməlləriniz olsa, Bismillah desə, suyun üstündən yeriyərsiniz. Və mən də Bismillah dedim, suyun üstündən yeridim, gəldim. Həsən Bəsri o zaman ağlayır. Deyir ki, qorxuram qiyamət günü Sirat körpüsündən sən keçəsən, mən qalam. İnsanı ən gözəl tanıyan özüdür, bir də Allahıdır. Yəni, nə qədər İslam alimləri var, dəxli yoxdur, hansı sahədə olur olsun, yəni, xristiyanlıqda və yaxud da ki, iudaizmdə, İslamda fərqi yoxdur. O alimlər ki, əməl eləmirlər, cəzaları ağırdır. Sadəcə moizə eləyirlər. Onların işləri yaxşı olmayacaqdır. Ona görə də elə tövbə etsələr yaxşıdır və altıncısı da tövbə yaxşıdır, lakin cavanlarda daha yaxşıdır. Allah deyir ki, tövbə edən qocanı sevirəm, amma tövbə edən cavana aşiqəm. Çünki cavanın günah etmək potensialı daha çoxdur. Cavan hər an günah edə bilər. Alimlərdən biri deyir ki, biri 80 yaşında içkiyə tövbə eləyir. Zaten içə bilmir, gücü yoxdur. Biri 70 yaşında zinaya tövbə eləyir. Zaten sənin gücün yoxdur. Biri qumara tövbə eləyir. Zaten sənin gözün görmür. Seçə bilmirsən, valent hansıdır, tuz hansıdır və s. və ilaxır. Gözün görmür. Düzdür, tövbə qapısı can bədəndən çıxana qədər, ölüm mələyi gözə görsəninə qədər qəbuldur. Tövbə qapısı açıqdır. Amma cavanın tövbəsi daha gözəldir və mükafatı da daha böyükdür. Allah elə cavana aşiqdir. Mən də arzu edirəm ki, biz də ağamız Əli əleyhissalamın buyurduğu bu sözləri sadəcə söz kimi oxumayaq, eyni zamanda əməl eləyək. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.